Qəbələ rayonunun Mirzə Fətəli Axundov küçəsində 7 sot Qafqaz sıra dağlarına açılan belə super mənzərəsi olan əla bir dənə torpaq təklifimiz var sizə, dəyərli izləyicilər. Torpaq sahəsinin qapısına kimi asfaltdır. Axundov küçəsini bilirsiniz ki, köhnədən olan, belə deyək ki, baqatı küçələrdən biridir. Alana da satana da xeyirli olsun. Operator, gəl buranı belə göstər. Dəyərli izləyicilər, eni 18-20 metrdir təqribi. İki hissəyə indi bölə bilərsiniz, bölməyə də bilərsiniz. Mən şəxsən bölmərəm. Bir ev üçün tam idealdır. Alırsan özün üçün şəxsi biznes və yaxud da belə deyək, şəxsi ev və yaxud da kirayə biznesi üçün tam idealda ərazidir. 7 sot, dəyərli izləyicilər, bələdiyyə sənəddir, amma istəsəz belə şəkildə də satılır və yaxud da gəlib behivi verirsən, gözləyirsən, bələdiyyə sənədinin kupçasını alır, belə də alqı-satqı eləyə bilərsən. Yəni iki cür satışdır. Qiyməti çox münasibdir. Burada satılan torpaqlardan mən belə qeyd edim ki, bəlkə də 7000, 8000 aşağısına satılacaq. Təmiz söhbətliyək inşallah. Dəyərli izləyicilər, ətraflı məlumat üçün səhifədə nömrəmiz qeyd olunub. Zəng eləyirsiniz, bizdən məlumat alırsınız, alana da, satana da xeyirli olsun. Kanallardan qeyd etdim səhv eləmirəmsə. Qaz, su, işıq, internet və mərkəzi kanalizasiya sistemi. Küçənin belə küçə işıqlandırılmasına qədər var. Sağ olun, salamatda qalın.